boynlarım küçük gəlirlər. Mənim yoluma bax, əzəldən haqdır. Haqqı güçsüz bilin, gülmək günahdır. Gələcək boynlarım küçük gəlirlər. Hesabı axırda kəsən millətə. Gecə bizə hücum eləmək istəyirlər. Nə az, nə çox, 62 nəfər. Əsir. Bir dəfə. Həyatdan bezən millətə. Torpağımdan ey yağı düşmən, mən şeytanın ümidini düzən millətə. Dünyanın üstümə qaldırdım yetər.